Deməli ocağımız qalanır manqalda. Deməli kavafçı Fərid müəllim. Ha. Qoyuram ehtiyatlı olun. Ha. Deməli mən bu ocağı qaladıq. İndi balıq bişirəyəm elə burada. Ha, bəh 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 balıq kavabı. Balıq kavabı. Ha. Divandan ay tulla mı onu dedi hələ? Yansında nə olsun? Heç nə olmaz. Eləmi ha? Yox, şeyə görə, yəni birdən sönər elə. Daha sönməz inanmıram. Bu da yer pikdir. Ha, bi, ayan yaxşı dedin. Ha, yer pik, ha. Yer pik. Ha, əla qəşəng. İndi mən çəkdim. Yenə bunlar çox. Bu çək. Ha. Ha, deməli kavab çəkirik qəşəng. İndi balıq kavabı Musaköyə gəlmişik Xanlıqlar kəndinə. Xanlıqlar kəndinə gəlmişik. Burada sağ olsun Məmməd qardaşımızın restoranına gəlmişik. Hara bax. Bura da sindirir. Hə, oranı, oranı çəksən. Gözəl belə yem içmək olacaqdı. Nuş olsun, nuş olsun. Hələ xoş belə çəkilişlərimiz olacaqdı. Hələlik, hələlik. Əl bu balaca döşəyə. Balığımız təmizlənib hazırdır. Təmizlənməmiş gərək çəkiliş eləyəydi. Eybi yoxdur. Qəşəng indi belə nədir bu? Listin üstünə yığılı setkanın üstə. Qəşəng aparılıb ocağa qoyulacaq indi. Ocağımız da yanır orada. Nuş olsun. Tamat indi bunu vurdum da. Ha, ha, ha. Bəh, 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 bəh. Nuş olsun. Narrarımız da var hələ, narrar da vurulacaq üstünə. Süfrəmiz də hazırdır. Gözəl. Bəh, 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 bəh. Xeyirli olsun. Buyurun, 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 ay buyurun. Ay buyurun. Xeyirli olsun, xeyirli olsun, gözəl şadlıq olsun, əmin-amanlıq olsun, yeyim içmək olsun, gözəl günlər olsun. Həmişə yeyəyin, içəyin. Bax, gözəl süfrəmizin üstü belə bol olsun, balığımız da gələcəkdir. Bəh, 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 həməşə dostluqda, yoldaşlıqda sadiq olalım. Allahdan sağlıq versin. Dostlarım, balığın kavabını çəkirlər. Mən də buradayam. Qaqayla, davul qaqayla buradayam. Uğurlar. İndi baxarsınız, bəyənərsiniz. Şadlıq olsun, əmin-amanlıq olsun. Ay, sənə çəkmirəm, ay qızım. Belə, ey Allah, hələ ki, qonaqlarımız gəlir, gələcəklər indi. Balığımız da qızarır közümüzdə. Təşəkkür sənə. Bəh, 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 nuş olsun. Haradasa 3 kilo yarım balıq, qəşək, sazan, sazan idi, sən bu? Sazan. Bəh, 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 bəh. Əllərinə sağlıq usta, əllərin, qolların var olsun. İşığını yandırsan. Ha, işığı yandıram. Yox, mən yandıram bilim. Mən gəl qabaqçadan yandı. Belə yaxşı işmə, ha? Yaxşı işmə, ha? Yaxşı, bəh, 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 bəh. Ay, hə, bax, indi gönlə qəşək görsən də. Bəh, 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 bəh. Ay, yanar, ay. Oy, oy, oy. Orada çörbü soysun. Bax, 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 balığımız qızarır. Qolçıqdan çıxacaq, qolçıqdan, sümükdən çıxacaq. Özü elə bu iri idi, da? Da qısla-qısla yemiyik. Gedir, diyalıydıq o şeydə də idi. O biraz közü zəhərdir, köz çox. Hə, köz. Bəh, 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 bəh. Ay, bəh, bəh. Bu niyə qar? Hə, mən deyəm, niyə qaranlıq oldu.
vaxta kürüm. Odun çox yandırdı belə bu, hə? Yox, belə mi? Ay, nə motiz alışırı? Yağı... Yağı bırak. Haa. Yağı çoxdur. Balığımız nəsə... Yağlı balıqdır. Yağlı boğlu balıqdır. Neçə olsun, yəni bax... Allah hamıya qismət eləsin. Bütün cavanlara... Dostlara, tanışlara qismət olsun, belə yeyib içmək. İnşallah xeyir işlər. Xeyir işlər olsun. Amin. Ay, telefon yanar gülür. Qaynar. Hə, gözəl.